Beşaro. Gel bura, gel bura ürəyim, gel bura. Biz qanlı döyüşlərdə. Gecədə bir də seçildi. Gel bura. Əmiyev, gel bura, Əmiyev döyüş maşın komandiri. Gəlin yoldaş gedir, gəlin. Mən qaldım. Əliyev qaldı. Dünya söndürmə, xırdı bir dəfə. Bu gizir beşlərlə ağlaq lazım. Ağlaq lazım. Bizi görmə təqəssüdür. Allah şəhidlərimizə rəhmət eləsin. Yaralılarımıza da ömür versin inşallah. Əsgərlər var ha. Burada olan əsgərlər qorxmaz əsgərlərdir. Hamısı İkinci Qarabağ müharibəsində öz sözünü dedi. Kişi kimi danışa bilərlər ki, biz ermənilik geri çəkdirdik. Torpaqlarımızdan çıxartdıq hamısı. Sağ olun. Şərəfsizləri. BMP-ni görürsünüz. BMP aşağıda var. Bağlamam bu igid vurur. Halal olsun. Yaxşı olacaq inşallah. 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 Qələbələrimiz davam edir. Amin.